Müharibə veteranlarına verilən müavinətlərin artırılması növbəti islahat paketlərində nəzərə alınacaq. Xəzər Xəbər xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov əmək haqları, müavinət və təqaüdlərin artırılması ilə əlaqədar keçirilən brifinqdə deyib. O bildirib ki, hazırki sosial paket daha çox şəhid ailələri və müharibə əlilliyi olan şəxsləri əhatə edir. Nazir müavini qeyd edib ki, yeni sosial paket yanvarın 1-dən tətbiq olunsa da, hesablanaraq fevralda ödəniləcək.